Allah'ın əzabından qurtarmaq üçün fidyə verərdilər. Onları çox pis, çətin bir haqq-hesab gözləyir. Onların məskəni cəhənnəmdir. O necə də pis yerdir. Rəbbindən sənə nazil edilənin haqq olduğunu bilən kimsə körla eyni ola bilərmi? Yalnız ağıl sahibləri öyüd nəsihət qəbul edərlər. O kəslər ki, Allaha verdikləri vədi yerinə yetirir və əhdi pozmurlar. O kəslər ki, Allahın birləşdirilməsini əmr etdiyi şeyləri birləşdirir. Rəbbindən və pis haqq-hesabdan qorxurlar. Və o kəslər ki, Rəbbinin razılığını qazanmaq üçün səbr edir, vaxtlı-vaxtında lazımınca namaz qılır, onlara verdiyimiz ruzidən gizli və aşkar xərcləyir, pisliyin qarşısını yaxşılıq etməklə alırlar. Məhz onları gözəl ahirət yurdu, özlərinin, həmçinin əməli salih ataları, övrətləri və övladlarının daxil olacaqları ədin cənnətləri gözləyir. Mələklər də hər bir qapıdan daxil olub onlara, səbr etdiyinizə görə sizə salam olsun, ahirət yurdu cənnət nə gözəldir deyəcəklər. Allahla əhd bağladıqdan sonra onu pozanlar, Allahın birləşdirilməsini əmr etdiyi şeyləri, qohumluq əlaqələrini qıranlar, yer üzündə fitnə-fəsad törədənlər isə lənətə düşər olacaqlar. Onları cəhənnəm, o biri dünyanın pislikləri gözləyir. Allah istədiyi bəndənin ruzisini bol da edər, azaldar da. Məkkəlilər dünya həyatı bol ruzi ilə sevindilər. Halbuki dünya həyatı ahirət həyatı ilə müqayisədə çox cüzi bir şeydir. Kafir olanlar, məyər Rəbbindən ona bir möcüzə indirilməli deyildimi, deyirlər. De, Allah istədiyini saptırır. Tövbə edən şəxsi isə öz hidayətinə qovuşdurur. O kəslər ki, Allaha iman gətirmiş və qəlbləri Allahı zikr etməklə aram tapmışdır. Bilin ki, qəlblər yalnız Allahı zikr etməklə aram tapar. İman gətirib yaxşı işlər görənlərin xoş halına onları gözəl bir sığınacaq gözləyir. Ya Rəsulum, səni də özündən əvvəl çoxlu ümmətlər gəlib getmiş bir ümmətə Peyğəmbər göndərdik ki, onlar Rəhmanı inkar etdikləri halda sənə vəhy etdiyimiz Quranı onlara oxuyasan. De, o mənim Rəbbimdir, ondan başqa heç bir tanrı yoxdur, mən ancaq ona təvəkkül etdim. Axır dönüşümdə yalnız onadır. Əgər aləmdə bir kitab olsaydı və onun səbəbi ilə dağlar yerindən qopardılıb hərəkətə gətirilsə, yaxud yer parçalansa və ya ölülər dirilib danışsaydılar, o kitab mütləq bu Quran olardı. Bütün işlər yalnız Allahın ixtiyarındadır. Məyər iman gətirənlərə bəlli olmadımı ki, əgər Allah diləsəydi, bütün insanları hidayətə yönəldərdi, kafirlərə gəldikdə Allahın vədi yerinə yetənə dək, etdikləri əmələ görə onlara bir bəla üz verməkdə davam edəcək, yaxud yurtlarının yanında dayanıb duracaqdır. Həqiqətən Allah öz vədinə xilaf çıxmaz. Səndən əvvəl gəlib gedən peyğəmbərlərə də istehza edilmişdi. Mən kafirlərə möhlət verdim, sonra isə onları əzabla yaxaladım. Bir görəydin onlara nə dəhşətli əzab verdim. Hər bir kəsin nə qazandığına nəzarət edən Allah, bunu bacarmayan bütlər kimidirmi? Müşriklər götürüb Allaha cürbəcür şəriklər qoşdular. De, bunlara bir ad verin görək, axı onlar kimdilər, nəçidilər? Yoxsa Allaha yer üzündə bilmədiyi bir şeyi mi xəbər verirsiniz? Yaxud sözün zahirinə uyub deyirsiniz? Xeyr, kafirlərə öz hilələri gözəl göstərildi və onlar yoldan döndərildilər. Əslində, Allahın zəlalətə saldığı kimsəyə doğru yolu göstərən olmaz. Onlar dünyada əzaba düşər olacaqlar. Onları Allahın əzabından qurtaran olmaz. Allahdan qorxub, pis əməllərdən çəkinənlərə vəd edilən cənnətin vəsfi belədir. Ağaclar altından çaylar axar, yeməkləri də, kölgələri də daimidir. Bu, Allahdan qorxub pis əməllərdən çəkinənlərin aqibətidir. Kafirlərin aqibəti isə cəhənnəmdir. Kitab verdiklərimiz, sənə nazil etdiyimizə, Qurana sevinirlər. Sənə qarşı ədavət bəsləyən elə firqələr də vardır ki, onun bir qismini inkar edirlər. De, mənə Allaha ibadət etmək, ona şərik qoşmamaq əmr olunmuşdur. Mən ona dəvət edirəm. Və mənim axır dönüşümdə yalnız onadır. Beləliklə biz onu, Quranı, ərəbcə bir hökm olaraq nazil etdik. Əgər sənə gələn elmdən sonra kafirlərin nəfslərinin istəklərinə uysan, səni Allahın əzabından qoruyan və qurtaran olmaz. Biz səndən əvvəl də peyğəmbərlər göndərdik. Onlara zövcələr, övladlar verdik. Allahın izni olmadıqca, heç bir peyğəmbər heç bir möcüzə gətirə bilməz. Hər dövrün bir kitabı var. Allah istədiyi şeyi məhv edər,
istədiyini də sabit saxlayar. Kitabın əsli onun yanındadır. Onlara vəd etdiyimizin, əzabın bir qismini sənə göstərsək də və ya ondan qabaq səni öldürsək də, sənin vəzifən ancaq dini təbliğ etməkdir. Haqq hesab çəkmək isə bizə aiddir. Məyər onlar bizim yeryüzünə gəlib, onu müxtəlif tərəflərindən əskiltdiyimizi görmürlərmi? Hökm edən Allahdır. Heç kəs onun hökmünü dəf edə bilməz. Allah tezliklə haqq hesab çəkəndir. Onlardan əvvəlkilər də Allahın peyğəmbərinə qarşı tələ qururdular. Bütün hilələrin cəzasını ancaq Allah verəcəkdir. Allah hər kəsin nə qazandığını bilir. Kafirlər ahirət yurdunun kimin olacağını biləcəklər. Kafirlər, sən peyğəmbər deyilsən deyirlər. Onlara belə cavab ver. Mənimlə sizin aranızda doğruluğuma Allahın və kitabı bilənlərin şahid olması yetər. Rəhman və rəhim olan Allahın adı ilə. Əlif, Lam, Ra. Bu Quran elə bir kitabdır ki, onu sənə insanları öz Rəbbinin izni ilə zülmətlərdən nura, yenilməz qüvvət sahibi, hər cür tərifə, şükürə layiq olan Allahın yoluna çıxartmaq üçün nazil etmişik. Elə bir Allah ki, göylərdə və yerdə nə varsa, hamısı onundur. Düçar olacaqları şiddətli əzabdan ötürü, vay kafirlərin halına. O kəslər ki, dünyanı ahirətdən üstün tutur, insanları Allah yolundan döndərir və o yolu əyri hala salmaq istəyirlər. Onlar haqq yoldan azıb uzaq düşmüşlər. Biz hər bir peyğəmbəri yalnız öz millətinin dilində danışan göndərdik ki, Allahın əmrlərini ona izah edə bilsin. Allah istədiyi kimsəni zəlalətə salar, istədiyini də doğru yola yönəldər. O, yenilməz qüvvət sahibi, hikmət sahibidir. Biz Musaya, tayfanı zülmətdən nura çıxart. Və Allahın vaxtı ilə onlara neymət verdiyi günləri xatırlat. Bunda çox səbr və şükür edənlər üçün sözsüz ki, neçə-neçə ibrətlər var, deyib onu möcüzələrimizlə Peyğəmbər göndərdik. Xatırla ki, bir zaman Musa öz tayfasına belə demişdi, Allahın sizə bəxş etdiyi neyməti yadınıza salın. Çünki o sizi Firon əhlinin əlindən qurtardı. Onlar sizə dəhşətli əzab verir, oğullarınızı öldürüb, qadınlarınızı diri saxlayırdılar. Bunda Rəbbiniz tərəfindən sizin üçün böyük bir imtihan vardır. Yadınıza salın ki, o zaman Rəbbiniz bunu bildirmişdi. Əgər şükür etsəniz, sizə olan nemətimi artıracam. Yox, əgər nankorluq etsəniz, unutmayın ki, mənim əzabım həqiqətən şiddətlidir. Musa dedi, əgər siz və bütün yeryüzündə olanlar nankorluq etsəniz, Allaha heç bir zərər yetirə bilməzsiniz. Çünki Allah heç nəyə möhtac deyildir, tərifə layiqdir. Məyər sizdən əvvəlki Nuh, Ad, Səmud tayfalarının və onlardan sonra gəlib getmiş, saylarını və təfsilatını ancaq Allahın bildiyi ümmətlərin xəbərləri sizə gəlib çatmadı mı? Peyğəmbərləri onlara açıq-aşkar möcüzələrlə gəlmişdilər. Onlar əllərini peyğəmbərlərin ağızlarına qoyub, biz sizinlə göndərilənlərə inanmırıq və bizi dəvət etdiyiniz barəsində də möhkəm bir şək şübhə içindəyik, demişdilər. Peyğəmbərləri də belə cavab vermişdilər. Məyər göyləri və yer